yəni bu ehtimal var ki, Paşinyanın bilirsiniz necə, Paşinyan hakimiyyəti ayaqda qala bilsə, zəifləməsə, biz daha sonraki tarixlərdə də əvvəlcə Rusiya sərhədçilərin İran və Türkiyə sərhədlərindən götürülməsi, ondan sonra təbii ki, Gömrüdəki Rusiya bazasının da göndərilməsini görə bilərik. Bütün bunlar hansı proseslərlə? Sərhəddən də çıxarılmasını görə bilərik. Bəli, bəli. Bütün bu proseslər amma hansı proseslərlə paralel getməlidir? Əvvəlcə Ermənistan-Türkiyə münasibətlərinin normallaşması və sərhədin açılması. Çünki Ermənistan sərhədlərinin Rusiya tərəfindən qorunması həm də Ermənistanın təhlükəsizliyinin qorunması kimi qiymətləndirilir. Əgər həmin dövlətlərlə Ermənistanın münasibətləri normallaşırsa, demək ki, Ermənistan təhlükəsizliyinə, yəni hər hansı bir təhlükə yoxdur və yaxud azalır. Və bu da gündəmə gələ bilər ki, bunu eləməyə ehtiyac yoxdur. İkinci məsələ budur ki, Ermənistanla Azərbaycan sülh müqaviləsi imzalayarsa əgər, onda orada gümrük bazasında qalmasına belə baxanda ehtiyac da yoxdur. Çünki Ermənistan indi çox açıq bir şəkildə, yəni cəmiyyət olaraq KTMT-yə qarşı bir atmosfer Ermənistan cəmiyyətində var. ODKB dediyimiz, KTMT dediyimiz təşkilata qarşı. Bu eyni zamanda Rusiya, Ermənistanda Rusiya hərbçilərinə də əslində aid olan bir fikirdir. Yəni əgər bizim Rusiya ilə hərbi ittifaqda qalmağa ehtiyacımız yoxdursa, yəni oradan çıxmağımıza normal baxırıqsa, onda Rus ordusunun ölkəmizdə nə işi var? Bu şəkildə də bir yanaşma var. Və biz unutmamalıq ki, hal-hazırda Ermənistan cəmiyyətində Ermənistanın təhlükəsizliyin qarantiyası kimi heç də Rusiya deyil, Avropa ittifaqı görülür. Avropa İttifaqının müşahidəçiləri var, onlar onu sərhəddə qoyublar, başqa yerləri yerləşdiriblər, ediblər. Avropa İttifaqının müəyyən dəstəkləri var, Fransanın müəyyən hərbi dəstəyi var. Yəni artıq onlar Rusiya bizi hərbi şəkildə qoruyur, bizim hərbi yəni ümumiyyətlə təhlükəsizliyimizin bir qarantiyasıdır kimi bir fikir artıq onlarda yoxdur. Olmadığına görə təbii ki, onlar artıq Rus ordusunun Ermənistandakı varlığını sorğulamağa davam edəcəklər ki, o həqiqətən onlar burada niyə lazımdır ümumiyyətlə, əgər onların bizə bir şəkildə bir faydası toxunmursa. Dediyim ki, bütün bu proseslər paralel getməlidir. Rusiya ilə Ermənistanla Türkiyə münasibətlərinin normallaşmasına, bir də Ermənistanla Azərbaycan münasibətlərinin normallaşması və sülh müqaviləsinin bağlanmasına bir yerdə. Əslində bu Türkiyə ilə münasibətlərinin normallaşması ilə bağlı görüş keçirildikdən sonra Ermənistan daxilində bəzi belə fikirlər də səsləndirildi ki, əslində elə Türkiyə ilə Ermənistan sərhədindən Rus sərhədçilərinin çıxarılması bir tələb kimi həm də Ermənistanın qarşısına qoyulub. Düzdür, bu rəsmi olaraq açıqlanmır, rəsmi olaraq belə bir informasiya yoxdur. Bəlkə fake məlumatdır, onu da istisna etmək olmaz. Amma sizin dediyiniz kimi, əgər bu sərhədlər açılacaqsa, o zaman artıq Rus sərhədçilərinə ehtiyac yaranacaqmı? Bilirsiniz necə? Əvvəlcə onu qeyd eləyək ki, Hakan Fidan bir açıqlaması oldu. Əhməd bəy də o məsələyə toxundu. Əvvəlcə ona toxunaq ki, sərhədin açılmasına Türkiyədən daha çox Ermənistanın ehtiyacı var. Çünki Ermənistan Türkiyə bazarına ixrac edəcək müəyyən məsələlər var, əşyalar var falan, odur. Bu birdir, ikincisi nəqliyyat yollarının açılması Ermənistanın xeyrinədir. Bu işin birinci məqamı. İşin ikinci məqamı odur ki, əslində Türkiyənin Azərbaycan siyasəti həm də Ermənistanı qatan bir vizyona sahibdir. Ermənistanı qatan vizyona sahibdir. Heç kəsə sirr deyir ki, Türkiyə üçün təsirli ola biləcəyi areal olaraq birinci növbədə Orta Asiya və Qafqaslardır. Türkiyə bunu yaxşı başa düşür. Ərəb dövlətlərində bunun şansı daha azdır. Avropada ümumiyyətlə demək olar çox azdır, heç yoxdur. Yəni, hər ölkə xarici siyasətinə təsirli ola biləcəyi areala baxır və Türkiyə üçün bu areal Qafqazlarla Orta Asiyadır. Bu baxımından Ermənistanla siyasətin Türkiyə quranda, bu siyasətin bir tərəfində də Azərbaycan var, hər bir halda Azərbaycan var, onun görməlilikdən gəlməsi mümkün deyil. Bu işin bir yanı, işin bir yanı budur. Demək istədiyim nədir, bilirsinizmi? Ermənistan Türkiyə ilə münasibətini yaxşılaşdırarsa, bu o deməkdir ki, o bu Azərbaycanla münasibətin yaxşılaşması fonunda meydana gələ biləcək. Yəni mümkün deyil ki, Ermənistan Azərbaycanla münasibətlərini yaxşılaşdırmadan Türkiyə ilə yaxşı münasibət qursun. Ermənistan hər iki dövlətin münasibətini yaxşılaşdırması həm Azərbaycanla, həm Türkiyə ilə onun təhlükəsizlik tədbirlərinə ehtiyacını azaldır. O cümlədən də bölgədə Rusiyanın varlığına ehtiyacını azaldır. Amma Rusiya təbii ki, Ermənistandan çıxmaq niyyəti yoxdur, o başqa məsələ. Rusiya necə qalacaq Ermənistanda? Baxın, mən burada bir şey deyəcəm. Rusiyanın Ermənistanda qalmasının bir
təzyiq rıçağı da Azərbaycan olacaq. Rusiya bunu belə planlayır. Rusiya planlayır ki, mən Azərbaycan vasitəsilə Ermənistana təzyiq göstərəcəm, hər bir halda göstərməyə davam edəcəm və Ermənistan da mənim orada varlığıma ehtiyac hiss edəcək. Rusiya da başa düşür ki, Ermənistan və Azərbaycan arasında yaxşı münasibətlərin qurulması Rusiyanın həmin ölkədəki varlığını, yəni ehtiyacını azaldır. Rusiya bunu yaxşı başa düşür və hal-hazırda biz görürük ki, Rusiya birbaşa Ermənistana təsir göstərə bilmir, birbaşa. Çünki yəni, Paşinyan əleyhinə olan qüvvələr, Paşinyanı yıxacaq qədər gücə sahib deyirlər, resursa sahib deyirlər. Və bugün üçün Paşinyanın üzərində ən böyük təzyiq vasitəsi Azərbaycandır. Rusiya da bundan istifadə etməyə çalışır.